Birleşmiş Millətlər Təşkilatının 13-cü Ümumdünya Şəhər Salma Forumunun 2026-cı ildə Bakıda keçirilməsindən bağlı qərar qurumun məskunlaşma proqramının icraiyyə şurasının 3-cü sessiyasında qəbul edilib. Forumun urbanizasiya və şəhər inkişafının öyrənilməsi üçün ən böyük platform olduğunu nəzərə alsaq, Bakı toplantısı Cənubi Qafqazda keçirilən ən böyük tədbirlərdən biri olacaq. Forumun Bakıda keçirilməsi təsadüfi qəbul edilmiş qərar deyil. Azərbaycan ərazilərini azad etdikdən sonra sürətlə sıfırdan yeni şəhər və qəsəbələr, ağıllı kəndlər qurur. ...2026-cı ilədək Qarabağ və Şərqi Zəngəzura 140 minə yaxın vətəndaşın qayıdışı planlaşdırılır. Böyük qayıdış proqramı haqqında danışarkən deyə bilərəm ki, həmin proqram bütün azad edilmiş ərazilərin bərpasını əhatə edir və təkcə bərpa etmək deyil, burada müasir texnologiyalar, smart şəhərlər və ağıllı kəndlər inşa edilir. Burada ən müasir şəhər salma, ən müasir nümunələri istifadə edilir. Elə buna görə də azad ərazilərimizə səfər edən mütəxəssislər qarşılaşdıqları mənzərədən təəccüblərini gizlətməyərək ölkəmizin bu mühüm və nadir təcrübəsinin öyrənilməsini vacib sayırlar. BMT-nin məskunlaşma proqramının icrası direktoru Maymun Ahmoh Çərif də əraziləri ziyarət edərkən Azərbaycanın hansı miqyasda yenidən qurma işləri apardığını görüb yüksək dəyərləndirmişdi. Təbiətlə ahəngdar şəkildə, eləcə də ki, su idarə edilməsi, eyni zamanda məkanın doğru düzgün idarə edilməsi siz şəhər vətəndaşlarınız üçün daha parlaq gələcəyi təmin etmiş olursunuz. Azərbaycanın şəhər salmada apardığı islahatlar, uğurdan həyata keçirdiyi geniş miqyaslı layihələr və əldə edilən nailiyyətlər, habelə ölkəmizin bu sahədə qlobal gündəliyə verdiyi töhfələr, son illər Prezident İlham Əliyevin himayəsindən keçirilən Milli Şəhər Salma Forumları beynəlxalq aləmdə yüksək dəyərləndirilir. Ölkəmizin inklüziv, düzgün ərazi yanaşması Milli İnkişaf Planı ilə vəhdət təşkil edir. Formun işləsilən sayı olduqca çoxdur. Demək olar ki, bütün dünya və aparıcı şəhərlər və təbii şəhərlərin nümayəndələri, o cümlədə merləri məhz bu forumda iştirak edir. Ona görə təbii ki, Azərbaycanda belə bir beynəlxalq forumun keçirilməsi bir tərəfdən Azərbaycanın gücünü, digər tərəfdən Azərbaycanın şəhər salma sənaye sektorunda bu istiqamət sahəsində kifayət qədər təcrübəsinin çox olduğunu göstərir. Geniş miqyaslı iştirakı və nüfuzu ilə seçilən ölkələrdə 2 ildən bir keçirilən forum 2022-ci ildə 17 min nəfərin iştirakı ilə Polşanın Katowice şəhərində reallaşıb. Növbəti tədbirə isə gələn ilin noyabrında Misirin paytaxtı Qahirə ev sahibliyə edəcək. Ümumiyyətlə, bundan əvvəl Barcelona, Rio de Janeiro, Vancouver, Abu Dhabi, Kuala Lumpur kimi iri şəhərlərdə təşkil edilən foruma diqqət və maraq olduqca böyükdür. Südabə Cahangirli, Rauf Məmmədov, ASTV Xəbər.